Bütün bizi izləyənləri salamlayıram və gənclərin növbəti buraxılışına başlayırıq. Bu gün də sizə yeni, istedadlı, bacarıqlı, özünə güvənən gənclərə təqdim edəcək əvvəlcə anonslarımız var. On ildir ki, taekvando idman növü ilə məşğul olan Ruslan Nəsirov. Tarın səsini bu dəfə Fəhmin Əliyevin ifasında dinləyin. Zər qədrini zərgər bilər. Sənəti sevdikdən sonra heç nə çətin deyil. Müsahibimiz Tural Hacı Abdüləlimov belə düşünür. O isə duyğularını kağız üzərinə köçürür. Ruslan Ələkbərov. Vüqar Ağamalıyevin məqsədi peşəkar musiqiçi olmaqdır. Kəmancanın yanıqlı səsini gənc səndə dinləyəcəksiniz. İdman sahəsində böyük uğur qazanan kifayət qədər gənclərimiz var. Əlbəttə, hər bir idmançının ən böyük arzusu Azərbaycan bayrağını dünya beynəlxalq arenada dalğalandırmaqdır. Elə növbəti gəncimizin əsas məqsədi də məhz budur. Artıq 10 ildir ki, taekvando ilə məşğul olan Ruslan Nəsirov tanıyacaqsınız. Taekvando idman növü qədim tarixə malikdir. Bu idman növünün 3000 ildən artıq tarixi var və hazırda bir çox mötəbər yarışlarda təmsil olunur. Qədim dövrlərdə taekvando özünü müdafiə məqsədi ilə yaradılıb. İdmanın bu sahəsində də təcrübə və ustalığı ifadə etmək üçün digər uzaq şərq döyüş növlərində olduğu kimi paltarın üzərinə bağlanan kəmərlərdən istifadə edilir. Bu kəmərlər növbə ilə ağ, sarı, yaşıl, mavi, qırmızı və qara rənglərdə olur. Sücretimizin qəhrəmanı da bu idman növündə kifayət qədər uğur qazanan bir gəncdir. Artıq 10 ildir ki, taekvando ilə məşğul olan Ruslan Nəsirovu gəlin daha yaxından tanıyaq. Mən Nəsirov Ruslan, 1998-ci ildən adan olmuşam və 2006-cı ildən taekvando idman növü ilə məşğul olmuşam. Mən gəldim, məşq elədim. Mənim ayaq zərbələrim müəllimi deyək ki, yaxşıdır. Yavaş-yavaş məşq elədiksə gördüm ki, mənim üçün bir idman alınır. Vaxtının çox hissəsini məşqlərdə keçirən idmançımız taekvandonun sirlərini məşqçisi Fətəli müəllimdən öyrənir. Nəsirov Ruslanın atası ilə mən yaxın dost idim. Hətta taekvando ilə məşğul olmamışdan əvvəl ailəli gediş-gəlişdə gördüm ki, Nəsirov Ruslanda tam yüksək səviyyədə qabiliyyət var və bu qabiliyyətinə görərək atasına müraciət elədim ki, bunu vaxtı-vaxtında taekvando ilə məşğul olmağa yönəldə və yeniyetmə vaxtlarından yanıma gəldi. 2010-da Qara Kəmər üzrə seminarda birinci dana layiq görüldü. Azərbaycan Respublikasının təsir resursu birinciliyində də birinci yer tutdu. Məşqlərə başladığı ilk gündən ən böyük arzusu Olimpiya çempionu olmaq və Azərbaycanın bayrağını beynəlxalq arenalarda dalğalandırmaqdır. Taekvando üzrə keçirilən seminarlarda iştirak eləmişəm və ikincidən Qara Kəmər ustasıyam və 2010, 2011, 2012-ci illərdə Respublika turnirlərində iştirak eləmişəm və beynəlxalq dərəcəli yarışlarda iştirak eləmişəm. Nəticələrimi gücləndirmək üçün əziyyət çəkirəm. Və qara kəmər nəticəmi qaldırmaq üçün əziyyət çəkirəm və qarşıda gələn yarışlara hazıram. Və bu qarşıdakı yarışlara görə mən Ruslanı və ayrı uşaqlara ciddi yanaşıram. Məşq prosesi, ağır məşq prosesləri, ümumi fiziki, texniki, taktiki hərəkətləri yüksək verirəm və inşallah qarşıdan gələn yarışlarda üzü ağ çıxarım. Şübhəsiz ki, bu uğurların əldə olunmasında Ruslanın valideynlərinin az əməyi olmuyor. Onların dəstəyi ilə taekvandoya yönələn həm söhbətimiz vaxt keçdikcə bu sahədə daha da peşəkarlaşıb. Gənclər üçün məsləhətim budur ki, hər hansı bir idman növünə yazılsınlar. Bu idman növü buna həm sağlamlıq üçün, həm gələcəklər üçün vacibdir. Sonda isə Ruslan Nəsirovun hər zaman yarışlarda qalib gələn Azərbaycanlıların sırasında olmasını arzu edirik.
Burada bizi izleyen tamaşaçılarımız var. Onlara dərin təşəkkürümüzü bildiririk. Çünki onlar daim bizə yeni müsahibələr tapmaqda kömək edirlər. Sağ olun, var olun. Və digər tamaşaçılarımıza üzümüzü tutub söyləyirik ki, siz də bizə qoşula bilərsiniz və bizim komandamızın bir üzvü ola bilərsiniz. Odur ki, ekranın aşağı küncündə gördüyünüz ünvanları yazın və sizin barədə sürət Qoy Gəncdən də efirə getsin və sizi bütün Azərbaycan tanısın. Əliyev Fəhmin Şirvan şəhərində doğulub. Elə bu şəhərdə də Səid Rüstəmov adına musiqi məktəbinin tar şöbəsini bitirib. Tarla yanaşı gitarada da mükəmməl ifa edən Fəhmin hal-hazırda Lənkəran Dövlət Universitetində təhsil alır. Şirvan şəhərində anadan olmuşam, hal-hazırda Lənkəran şəhərində yaşayıram. Hal-hazırda Lənkəran Dövlət Universitetinin İqtisadiyyat və İdarə etmə üzrə 4-cü kurs tələbəsiyəm. Musiqiyə marağım elə uşaq vaxtında olmuşdur. Sonradan valideynlərim musiqi məktəbinə qoymuşdur. Ona da öz istedadımla daxil olmuşdum. Əvvəllər çox çətin olmasına baxmayaraq, sonradan bu çətinliyə öyrəşdi. Getdikcə asanlaşdı, marağım daha da artdı. Səid Rüstəmov adına Şirvan şəhər musiqi məktəbində təhsil almışdım. Sonradan universitetə daxil oldum Lənkəran şəhərində. İndi hal-hazırda onu oxuyuram. Belə tədbirlərə falan tarla ifa edirik. Gitaraya da simli alət olduğuna görə, yaxınlıq olduğuna görə ona da marağım vardı. Hal-hazırda universitetdə oxuduğuma görə davam etdirə bilmirəm, lakin boş vaxtlarımda musiqi ilə məşğul olan bəzən də tədbirlər olur, bayram tədbirləri falan. Onlara çıxırıq, ifa edirik. Əslində, universitetdə mənim kimi müxtəlif fəaliyyətlərdə ifa edən tələbələr də var. Musiqi ilə daha çox məşğul olub, onlarla qrup şəklində fəaliyyətimizi artırmaq fikrimiz var. Tədbirlərdə əslində duet şəklində ifa etmişik, qrup şəklində ifa etmişik. Bu daha maraqlıdır. Müxtəlif fəaliyyətlərdə ifa edən digər tələbələrlə yaxın zamanlarda yeni planlarımız gerçəkləşdirmə fikrimiz var. Digər bir ifalarda birləşib duet şəklində gözəl bir ifalar etmək fikrimiz var. Mən ən çox ifa elədiyim mahnı Külək niyə əsirsən belə, ondan bir parça ifa edə bilərəm. Başqa rəqsə də marağım var. Gitarın təhsilim olmasa da öz-özünə musiqilərə marağım var deyə öz-özünə formalaşır. Dostlarla falan yığışanda gitaranı ifa edirik, axşamlar, yayıt vaxtı dəniz qırağına falan gedirik. Uşaqlar tərəfindən də maraqlı qarşılanır. Özümüz də boş vaxtımızı belə maraqlı keçirdirik. Çoxları gitarı ifa edən zaman oxuyurlar. Mənim səsim yoxdur deyə ifa edirəm və solo ifa edirəm. Amma digər tələbələrdən səsi olan tələbələr var. Onlarla bir yerdə yığışdıqda oxuyurlar, mən də ifa edirəm. Məsələn, indi ən xoşladığım mahnılardan birini sizin üçün ifa edə bilərəm.
Musiqi ilə məşğul olmaqdan başqa hobbi kimi rəqsi də misal göstərmək olar. Rəqsdən daha çox milli rəqslər məndə daha çox alınır, onunla məşğul oluram. Hobbi kimi özümdə maraq var. Yaşlı Zərgər Tural proqramımızın növbəti qonağıdır. İstedadlı gənc 14 ildir ki, bu işlə məşğuldur. Ailədə də bu sahəyə maraqlananlar çox olduğuna görə Tural lap kiçik yaşlarından bu sahəyə meyilli olur. Bugün Gəncləndə sizə 28 yaşlı Tural Hacı Əbdüləlimovu təqdim edəcək. O 14 ildir ki, zərgərliklə məşğuldur. Deyirlər zər qədrini zərgər bilər. Ona zərin qədrini bilməkdə ailəsi kömək olub. Yəni sənətə gəlməyi təsadüfi deyil. 2002-ci ildə məşğulam. 14 il. 14 il. Bəli. Bəs bu sənətə həvəs hardan yarandı? Bizdə yax irsi keçmədi. Hamı nəsildir. Məsələn, babaların, ulu babaların, əmilərim, əmmin uşaqları. Hamı bu sənətlə məşğuldur. Bax, ən çox həvəs yaradan kim oldu bəs sənətə? Uşaqlıqdan həvəsim var ki, gözüm açıb onu görmüşəm. Hövsələ, səbir, qabiliyyət, incəlik və bir sıra sadalamadığın keyfiyyətlər lazımdır ki, bu sənətlə məşğul olasan. Turalda bu keyfiyyətlər birləşdiyinə görə o bu sənəti çətin saymır. Əlbəttə ki, çətin hissələr var. Sadəcə olaraq biləndən sonra, yəni sənəti o sevib işlədirsən, orada heç bir çətinlik olmur. Sadəcə olaraq səbir lazımdır, bir də diqqət tələb edir. Ta qədimdən xanımlar, eləcə də bəylər zinət əşyalarından istifadə etməyə maraqlı olublar. Bu maraq indiyə kimi də davam edir, amma biraz dəyişib. Hal-hazırda deyək, ən çox müraciət olan adlara adlar yazılır. Alyanslar yığılır, biri oğlan, biri qız üçün içərisində adla. Baxır müştərinin sifarişinə. Ən çox yəni tələbat adla alyanslara hal-hazırda. Yax, telefonda hansısa bir internet saytından girib model göstərsələr, onu da ruşdan yığıb verir. 14 ildir məşğulsan, bezməmsən ki sənə? Ya, ya. Yəni, nə vaxta qədər? İnsan işlədikcə bu sənət hələ öyrənirsən. Elə bir sənət. Hər bir işin ərsəyə gəlməsi üçün vaxt lazımdır. Görürsən, bir zinət əşyasının hazırlanması üçün nə qədər vaxt lazım olar? Var, deyək, qədimi şəbəkə işləri, onlar o vaxtı ustalar işləyirdi, məsələn, 6 aya, 8 aya, 9 aya, belə. O, məsələn, hindu, deyək, müasir texnologiyalara görə qəlifləri çıxıbdır. Tez də işləmək olur. Amma əl işi başqadır da, yəni, baxan kim bilin ki, orada göz əməyi var. Elə insan var ki, məsələn, elə müştəri var ki, gəlir, sırf əl işi istəyir. Elə müştəri var ki, deyimsən, deyək, əl işi olanda, onsuz da zavodda da zərgərlər deyilir. Sadəcə olaraq bir var, ruşnoy iş, sırf əllə. Bir də var, məsələn, deyək, bizdə litio deyirik, qəliflə işləyib, bəli. Sonra qıraq bucağın, abrabot gəliyib, daş deyib, şilfovka, açıska hamısı olandan sonra da tam hazır izləyir olur, zavodsko üçün. Əhməd Kərimli, Fərid Əhmədov, Ələkbər İdrisli, Şəki. Mingəçevir Yazıçılar Birliyinin üzvü olan Ruslan Ələkbərov tanıyacaqsınız. O, 11-12 yaşından etibarən şeirə maraq göstərib və şeir yazmağa başlayıb. Gənc şair şeir yazarkən sərbəst və heco vəzindən üstünlük verir. Yaşanmış hadisələrdən ilhamlanaraq yazılan şeirləri ən yaxşı şeirlər hesab edən gənc şairi yaxından tanıyacaq. Mən Ələkbərov Ruslan, hazırda Mingəçevir şəhərində yaşayıram. Azərbaycan Dövlət Aqrar Universitetində təhsil alıram.
Mingəçevir Yazıçılar Birliyinin üzvüyəm. Burada çeşitli jurnallarda, qəzetlərdə şeirlərim çıxır. Təxminən əksərən bütün şairlər az yaşlıdır. Ancaq məndə də 11-12 yaşlarımdan başlamışam şeir yazmağa. İlk şeirim bugün kimi xatırlayıram, bir kupletlik ceyran şeiri olub. İndi əsasən heca vəzində yazıram, bəzən sərbəst vəzinlərdə yazıram. Hazırda bir poema üstündə, bir hekayə üstündə işləyirəm. İndi ayrılığın zamanı yetib, indi arzuların dəfin günüdür. Dilimiz susa da göyə yüksələn bu eşqin naləsi, ahı, ünüdür. Daha ötənləri yada salmayaq, daha xəyalların önəmi yoxdur. Bizim ayrılmağa bəhanəmiz az, bizi ayıracaq bəhanə çoxdur. Şeir yazılırsa, o şeir nə qədər usta şair yazır yazsın, o şeir biraz ziyad gəlir insana. Ancaq yaşanmış bir hadisədən yazılan şeir ən güclü şeir hesab edirəm. Çünki bunun reallığı var. Məndə də deyərdim ki, yəni şeirlərimin, yazdığım şeirlərin böyük əksəriyyəti yaşanmış hadisələrdir. İstər ayrılıq, istər sevgi, istər digər mövzular. Ən böyük arzum təbii ki, hər bir şair istəyər ki, tanınsın, sevilsin. Ancaq mən hazırda özümə tam şair deməzdim. Çünki biz hələ ki, həvəskarıq, yazırıq, bu əsl şairlərə hörmətsizlik olar. İlk növbədə yəqin ki, ilk arzum kitab çıxartmaq olar. Bu da zamanı gələndə indi tezdir. Axtardım, aradım, tapa bilmədim. Vaxtsız itirdiyim dözüm, hardasan? Çoxları anlamır ürək deyənə, ay odlu alovlu sözüm, hardasan? Hərəniz bir dəfə attınız məni, yandırıb odlara çatdınız məni. Siz kimə baxaraq satdınız məni, tək onu axtaran gözüm, hardasan? Kim çəkər başımdan dumanı, çəni? Varmı səndən ayrı könlümün təni? Sən də mi tək qoyub getmirsən məni, çıraqla gəzdiyim özüm hardasan? Gənclərə onu deyə bilərəm ki, hər kəs fərqli sahədə bir istedadı var. İstedadsız gənc insan yoxdur. Əgər hansısa bir sahə üzrə yönəlmişsinizsə, onun tam arxasınıza gedin, peşəkarlığına çatın. Öz sahənizi inkişaf elətdirin. Siz də bizim Gənclər komandasına qoşulmaq istəyirsinizsə, o zaman bizə sosial şəbəkələr vasitəsilə yazıb öz haqqınızda məlumat verə bilərsiniz. Ünvanı ekranın aşağı küncündə görürsünüz. Sevimli milli musiqi alətlərimizdən biri də kamançadır. Tarixən ölkəmizdə bu alətin böyük ifaçıları yetişib. Bu gün də bu ifaçılıq ənənələrini istedadlı gənclər tərəfindən davam etdirilir. Həmin musiqiçilərdən biri də Vüqar Ağamalıyevdir. Qubada yaşayan gənc kamança ifaçısı ilə ətraflı indi təqdim edəcəyimiz surətdə tanış olacaqsınız. Qaraqamaliyev 1993-cü ildə Quba şəhərində anadan olub. Kiçik yaşlarına musiqiyə böyük həvəs göstərib. Vüqarın incə sənətə marağını görən valideynləri onu Quba Uşaq Musiqi Məktəbinə gətiriblər. Burada kamança sinifində təhsil alan istedadlı gənc peşəkar musiqiçi olmağı qarşısına məqsəd qoyub. 2009-cu ildə Sumqayıt Musiqi Kollecinə qəbul olaraq ifaçılıq bacarıqlarını daha da təkmilləşdirib. Evdə bizim xalq musiqilərinə çox dəyər verdilər. Evdə çox vaxt qulaq asırdım balaca vaxtımda hələ. Yaşım da çatmırdı musiqi məktəbində daxil olmağa. Elə həvəsim var idi. Hətta mən kamançanın adını bilmirdim. Kamançaya musiqi məktəbində gələndə tardımışam ilk dəfə. Müəllim götürdü, kamançada ifa elədi. Xoşuma gəldi həqiqətən də. Qayıtdım, dedim ki, hə, tar istəyirəm, tar istəyirəm. Dedi, tar deyil bu kamançadır.
Kemançı ifaçısı Azərbaycan xalq musiqisi ilə yanaşı, digər janrlara da müraciət edir. Onun repertuarında Azərbaycan və dünya bəstəkarlarının əsərləri xüsusi yer tutur. Kemançı ilə alətdəki imkanları genişdir. Onunla həm xalq musiqisini ifa eləmək olur, bəstəkar əsərlərin, hətta Avropa klassikası. Düzdür, gənclərimiz biraz uzaq dururlar kemançıdan, qorxurlar biraz, çətindir öyrənilməsi. Nədədir kemançanın məsələn o çətinliyi ki, ondan biraz qaçırlar elə bil ki, gənclər, bu uşaqlar, ilk öyrənmək istəyənlər də? Deyim də, çətinliyi ondadır ki, pərdə yoxdur bu alətdə. Pərdələr, notlar ayrılmır. Bunu ancaq duyumla səsini hiss eləyib, eşidib götürürsən notları. Bir praktiki olaraq göstərə bilərsinizmi, yəni əyani olaraq tamaşaçılar üçün? Məsələn, boş zildə çalıram. Bu notla la notudur kemançada. Ondan sonra hissə-hissə gəlib notlar yerini tapırlar. Sadəcə, yəni barmaq hesabına görə hesablayıb tapmalısın. Barmaq hesabına görə hesablayıb tapılır, həm də bu yerləşmə yeri var notların. Çünki biraz qırağa qoyunda xaric səs çıxır. Yəni sırf təmiz öyrənmək üçün bu məktəbini oxumaq lazımdır. Yəni, nəsə ifa eləyə bilərsinizmi qısa bir şey? Sur muğamından bir hissəsidir başda. Vüqarın əsas məqsədlərindən biri də musiqi həvəskarları arasında kemançı alətinə marağı artırmaqdır. Gənc olmasına baxmayaraq artıq öz yetirmələri də var. İstedadlı musiqiçi deyir ki, hər bir ifaçı özündən əvvəlki sənətkarlardan bəhrələnməlidir. Bu zaman musiqiçinin həm biliyi artır, həm də ifası dolğunlaşır. Rəhmətli Habil Əliyev, qalq artistimiz. O musiqilərini çox qulaq asmışam, ondan çox bəhrələnmişəm. Ağaz Əbrahim Əlmə qulaq asmışam, kemançı ifaçısı. Munis Şərifova qulaq asıram, Elnur Rəhmədov. Yəni, hər bir kemançı ifaçısını, hər bir sənətkarımızdan bir şeylər götürməyə çalışıram. Musiqi insana ruh verir, mənəvi zövq verir. Bəzən işdən gəlirsən yorğun. Haradasa bir 5 dəqiqəli, 3 dəqiqəli bir musiqiyə qulaq asanda insan elə bir yorğunluğu çıxır bədənindən. Kəman ifaçısı gələcəkdə ali təhsil almaq fikrindədir. O bu məqsədlə Bakı Musiqi Akademiyasına qəbul olmaq arzusundadır. Coşqun Beydullayev, Yusif Məmmədov, Qubadan Gənsən üçün. Gənsənin növbəti buraxılışını izlədiniz. Gələn həftəyə qədər sizinlə sağollaşırıq. Gələn həftəyə qədər çalışın, bizimlə əlaqə saxlayın və gələn həftənin qəhrəmanı məhz siz olun. Sağlıqla qalın. Miniatür sənəti müsəlman şərqi xalqlarından çox əsrlik incəsənət tarixinin ən maraqlı səhifələrindən biridir. Miniatür